Obyektif olacaq mı? Ha, bu çətindir. Bu sualın cevabı çox çətindir. Azərbaycan məhkəmələri o qədər azad deyil ki, hətta cinayətkar belə haqlı görmür. Azərbaycan məhkəmələri çox təəssüf olsun ki, bu qədər ədalətsizdir. Və ədalətsiz məhkəmələrdə cinayətkarın belə haqqı pozulmuş kimi görünür. Ona görə də arzu eləmək qalır bizə. Biz deyirik. Sevinirəm ki, İstintaq yenidən bu işə qayıtdı. Yeri gəlmişkən qeyd edeyim. Siyasi partiyalardan və ictimai adamlardan təklif mən idim ki, baş prokuror Kamran Əliyevə yenidən istintaq olunması ilə bağlı rəsmi məktubla müraciət etmişdim və bu məktubun da cavabı olaraq həm də yeni istintaq qrupunun yaradılması kimi bunu qiymətləndirəm. Obyektivliyə isə təəssüf ki, mövcud hakimiyyət dönəmində və mövcud məhkəmələr sistemində şübhəm çox böyükdür.